Bakıda məktəb binası yanıb. Hadisə nəticəsində şagirdlər təxliyə olunub. Hazırda yanğın söndürülüb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilir ki, paytaxtın Suraxanı rayonunda 3 mərtəbəli orta məktəb binasının 2-ci mərtəbəsində ümumi sahəsi 36 kvadrat metr olan otağın döşəməsi 4 kvadrat metr sahədə 2 ədəd plastikdən ibarət pəncərə çərçivəsi və içərisində əşyalar olan divan, kreslo, kompüter və kondisioner yanıb. Yüksək temperaturdan yumşaq mebel dəsti qarsalanıb. Yanğın zamanı yanğın söndürənlər tərəfindən tüstü dolmuş otaqlardan 80 nəfər şagird və işçi heyəti təhlükəsiz əraziyə təxliyə olunub. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri tərəfindən həyata keçirilən operativ və təxirəsalınmaz tədbirlər nəticəsində yanğının geniş əraziyə yayılmasının qarşısı alınıb. Məktəb binasının qalan hissəsi yanğından mühafizə olunub. Yanğın söndürülüb. Qeyd edək ki, yanğın baş verən Aslan Muradov adına 84 nömrəli tam orta məktəb distant təhsilə keçib.